2 yaşlı uşaq masaj zamanı öldü. Faciəvi hadisə Biləsuvar rayonunda baş verib. Rayonun Bəydili kəndində sınıqçı kimi tanınan 1961-ci təvəllüdlü Nərgiz Dimanova yaşadığı evdə Biləsuvar şəhər sakini 2022-ci il təvəllüdlü Nəzrin Quballının sümüklərini masaj edərkən az yaşlının vəziyyəti pisləşib. Nəticədə 2 yaşlı Nəzrin ölüb. Faktla bağlı Biləsuvar rayon prokurorluğunda araşdırma aparılır. Uşağın atasının sözlərinə görə Nəzrin axsadığına görə sınıq və ya çıxığın olduğunu düşünüb xəstəxanaya aparıb. Rentgen müayinəsindən sonra bildirildi ki, belə bir problem yoxdur. Damar dolaşması uşaqda narahatlıq yaradır. Daha sonra masaja görə Nərgiz İmanovanın yanına apardım və o uşağı sağaldacağını boynuna götürdü. İkinci gün masaj zamanı uşaq ağrıdan şok keçirərək öldü.